Salam Arxan, xoş gəlmisiniz. Hər vaxt hoş gəlir, aleyküm salam, çox sağ olun, təşəkkür edirəm, dəvət etdiyiniz üçün. Dərhal keçid alaq Xəzər Lənkəran Azal görüşünə, amma bizim görüntülər təqdim edilməmişdən qabaq sənə sualımız var. Buyurun. Maç 2 gündə keçirildi və ilk gündə bərabərlik qeydə alındı. Daha sonra ikinci gün artıq Xəzər Lənkəranın məğlubiyyət qolu vuruldu. Baş məşqçiniz də öz mətbuat konferansında onu qeyd eləmişdi ki, maçın 2 gündə keçirilməsi məğlubiyyətə səbəb oldu. Sən səbəbi nədir görürsün? Səbəb onda ki, yəni ki biz özümüz yəni hər oyuna necə hazırlaşırıq, hər oyuna qələbə üçün çıxırıq. Yəni istər biz Azərbaycanlı olsun, istər əcnəbilər, yəni danışırıq bir aramızda ki, qələbə lazımdır, yəni ki Lənkəranda bu lazımdır, çıxıb oynamaq, udmaq lazımdır. İndi oyun belə gətirdi, 56-cı dəqiqədə duman var idi, yəni hava şəraiti yaxşı olmadı deyə oyun nətəndi. Məncə hava şəraiti normal olsaydı biz oyunu dacaq, çünki rəqib ki, sıxmışdı rəqibi, yorulmuşdu rəqib. Keçirdilər Orbus günlə, Orbus günlə yenə hazırlaşmışdıq, yenə dəmin kimi çıxdıq, qələbə qazanmalı idi. Məclisində tapşırıq vermişdi, rəhbərlikdən də almışdıq, bəzi sözlər deyilmişdi bizə. Biz də çıxdıq, qələbə üçün çıxdıq, amma təəssüf olsun ki, yəni, rəqib o qədər də bizdən yəni, güclü oynamadı. Yəni, mental moment idi. Qaldırdılar, başına vurdular, qol oldu. İnşallah qabaqda oynamamız var, inşallah. Onlara hazırlaşmalıyıq, bu oyun olmaq lazım. Çünki qabaqda da çox oyunlar var. Ev oyunlarımız var, bu yaz oyunlarımız var. İnşallah hazırlaşıb qabaqdakı oyunlarda qalıba qazanmaq lazım. İndi Xəzər Lənkəran Azal maçının görüntüləri bizim efir rejissorumuz sizə təqdim edəcək. Gəlin izləyək. Və duman. Burada da hiss olunur, görünür, yani. Həqiqətən də dumanlı hava şəraitidir. Və Bakes öz açıqlamalarında bildirdi ki, oyunun 2 gündə keçirilməsinə görə uduzduq, amma burada bir reallıq qol anında özünü göstərir ki, hətta Xəzər Lənkəranın qol vurduğu epizodda, belə deyək, Xəzər Lənkərana da duman kömək eləyir. Yəni, geri ötürmə zamanı futbolçu bəlkə də topu görmür orada ümumiyyətlə və buna görə topu itirir, müdafiədə bir boşluq yaranır. Yəni, bu məsələləri birbaşa dumanla əlaqələndirmək və maçın 2 gündə keçirilməsi ilə əlaqələndirmək də bir qədər, belə deyək, absurd səslənir əslində. Mən yenə sualı sənə ünvanlamaq istəyirəm. 8-ci pillədə də artıq Xəzər Lənkəran. Xüsusi bir tapşırıq olur mu bununla bağlı ki, artıq tədbirlər görməyə lazımdır? Əlbəttə ki, yəni biz də bilirik, dərk edirik ki, yəni ulusal hansı mövqeyə gəlib çürük. İndi də bizim bir oyunumuz var, ehtiyatda. İndi inşallah oyundan istifadə eləməliyik, ən azından qələbə qazanmalıyıq. Çünki özümüz, yəni özümüz fikirləşdik ki, bunu Lənkəran da bizə yaraşmır. Biz çempionluq üçün oynayırıq, kubok üçün, Avroliqa üçün oynayırıq. Bu oyunlarda qələbə qazanmalıyıq. Çünki istər Lənkəranın adına birinci yaraşmalı. Məncə birinci dəfədir ki, belə bir baş verir ki, 2 gündə bir oyun oldu Lənkəranda. Mən fikirləşirəm ki, Bakı ilə məncə nəsə son olmalıdır da, yəni qələbə qazanmalıyıq bu oyunda. Yer gəlmişkən Bakıya Xəzər Lənkəran məğlub olub paytaxtda 2-0 hesabı ilə və burada artıq həm revanş olmalıdır, həm də Xəzər Lənkəran artıq o sən dediyin kimi sindroma son qoymalıdır.